Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Oxu24.com Telegram kanalına istinaden haber verir ki, Hamas İsrail'in Aşkolonu istiqamətində 100'dən çox raket atıb. Yerli sakinlər qeyd ediblər ki, indiyədək belə iri miqyaslı mermi görməmişdilər. İsrail'in digər şəhərlərində də həyəcan siqnalları səslənir. Bundan əvvəl Hamas İsrail'in cənubundakı Aşkolon sakinlərini planlaşdırılan atəşə görə evlərini tərk etməyə çağırıb. Bundan əvvəl Fələstin Hamas hərəkətlərinin Qəzza zolağından çıxarmayacağı bildirilirdi. Bu barədə hərəkatın nümayəndəsi Hüssam Badran bildirib. Oktyabrın 8-də İsrail Qəzza zolağının sakinlərini evlərini tərk etməyə çağırıb. Bununla belə Badran hesab edir ki, Hamas üzvləri ilə yanaşı yerli sakinlər də yerində qalacaqlar. Oktyabrın 7-də Hamas İsrailə bir neçə min raket atdı və Əl-Əqsa daşqını əməliyyatının başlandığını elan etdi. Bunun fonunda İsrailin Milli Təhlükəsizlik Naziri Tamar Ben-Gvir oktyabrın 7-də ölkədə fövqəladə vəziyyət elan edib.